Hər vaxtınız xeyirli olsun. Xırdalanda 5 mərtəbəli binanın 3-cü mərtəbəsində sənədləri tam, yəni kupçalı belə 2 otaqlı mənzil satışdadır. Mənzil yaşayışlıdır, yəni binada tam yaşayış var. Bir daha bax, bura mənzilin girişi, internet xətti var. Qeyd etdiyim kimi kupçası var mənzilin. Belə dəhlizi. Burada zal otağı yerləşir. Geniş bir zal otağıdır və mətbəxi. Bu ara kəsilibdir, burada belə bağlı idi. O ara kəsilib, artıq mətbəx studiya kimi alınıbdır ev. Bir daha bax, bu zalı göstərim. Bir daha qeyd edim, 5 mərtəbəli yaşayış binasının 3-cü mərtəbəsində yerləşir. Kupçası var. Bura isə mətbəx mebeli. Burada isə bu balkonu yerləşir ki, balkonu ev göründüyü kimi təmirlidir, yaşayışlıdır. Ev 54 kvadratdan ibarətdir. 54 kvadrat. Bax, bura isə yataq otağıdır. Belə bir yataq otağı, yataq otağına, yəni evin qarşı tərəfdən də, yan tərəfdən də mənzilə belə bir gün işığı düşür. Onu qeyd edim ki, bina AF Park yaşayış kompleksinə də yaxın düşür. Bax, bura görünür, bax, bura artıq AF Parkın binalarıdır bunlar. Otaqların qapıları göründüyü kimi dəhlizə açılır və sonuncu göstərəcəyim yer isə hamam otağıdır ki, etraf kafelidir. Evin başlanğıc qiyməti 85 min manat deyilir. 85 min manat və real alıcıya endirim olunacaqdır.